Hər bir insanın varlanmağa haqqı vardır. Əgər siz kasıb olaraq dünyaya gəlmişsinizsə, bu sizin günahınız deyil. Əgər kasıb olaraq öləcəksinizsə, bu sizin günahınızdır. Orta yaşayışa sahib insanlar əsasən qənaətə, varlılar isə çox qazanmağın yollarını öyrənirlər. İmkansızlar işləməklə varlanacaqlarını fikirləşdikləri halda, varlılar risklərlə zəngin olacaqlarına inanırlar. Əslində, milyonçu olmağın çox sadə qaydaları var. Bu qaydaları 30 yaşına çatmadan milyonçu olan müxtəlif şəxslər tətbiq ediblər. Onların tətbiq etdiyi bu qaydalar addım-addım sizləri də var dövlətə aparacaq. 30 yaşına çatmadan milyonçu olmaq hər nə qədər fantaziya kimi görünsə də, onlar özləri üçün tətbiq etdikləri sadə qaydalarla bunu bacarıblar. Birinci qızıl qayda, pulunuza nəzarət edin. İlk qayda pula nəzarət etməkdir. Hazırki dövrdə iqtisadi vəziyyət elə də ürək açan deyil və pul qazanmaq olduqca çətindir. Buna görə də qazandığınız pula nəzarət edin. İlk etapda özünüzə fərdi maliyyə planı hazırlaya bilərsiniz. İkinci qayda kimi qənaətçil olun. Əsas qaydalardan biri qənaət etməyi bacarmaqdır. Lazımsız yerlərə məhsullara pul xərcləməyin. Unutmayın, sizin hədəfiniz milyonçu olmaqdır. Lazımsız yerlərə xərclədiyiniz pulları investisiya kimi yatıra bilərsiniz. Bank hesabı açan zaman faizləri yüksək olan bankları seçməyin. Fürsətləri endirimli kampaniyaları axtarın. Üçüncü qayda. Məcbur olmadığınız halda kredit götürməyin və borc almayın. Qısa və dəqiq desək, qəti şəkildə borc almayın. Ehtiyacınız olsa belə banklardan alacağınız borcları faizlə birlikdə ödəyəcəyinizi unutmayın. Bəzi hallarda borc almaq qaçınılmaz ola bilər. Bu zaman ailənizdən, yoldaşlarınızdan borc almağınız daha məsləhətlidir. 4. Pulunuzu qısqanın. Pulunuzu nümayiş etdirməkdən uzaq qaçın. Hətta 30 yaşına çatmadan milyonçu olan bir sərmayəçi milyonçu olduğum halda lüks saatlara, aksesuarlara pul xərcləmədim. Belə ki, uzun illər Toyota Camry sürməyə davam etdim, deyir. Pulunuzu lazım olmadıqca xərcləməkdən çəkinin. O sizi milyonçu edəcək, unutmayın. 5-ci qayda. Səhər tezdən oyanın. Əgər çox yatmağı və səhərlər gec oyanmağı sevirsinizsə, bunu dəyişdirməyin vaxtıdır. Yuxu mütəxəssisi elm adamları gündə 8 saat yatmağın bir insan üçün kafi olduğunu sübut ediblər. İndiyə qədər işlərində müvəffəqiyyətli olmuş hər kəs səhər erkən qalxaraq işlərinə başlayır. Dünyada milyonlarla varlı yəhudinin səhər erkən saatlarda qalxıb işə başladığı məlumdur. Səhər saatlarında insan daha məhsuldar olur, buna inanın. 6-cı qayda, milyonçulardan ilham alın. Bir çox milyonçu varlı olmazdan əvvəl yoxsul ya da orta gəlirli həyat yaşayıb. Onlar milyonçu olmağı bacarıblar. Deməli, hər kəs bacara bilər. Çoxu həqiqətən məlumat vermək mövzusunda cömert davranırlar. Onları dinləyin, məsləhətlərinə qulaq asın və təşkil etdikləri seminarlarda iştirak edin. Bəs varlanmağın başqa qaydaları nədir? Bunun üçün digər mövzulara toxunacaq. Valideynlərimiz çox yoxsuldurlar və onların bizə öyrətdiyi tək şey pul yığmaqdır. Əslində, yalnız əhalinin yarısı gələcək üçün pul yığır. Bəs müəllimlər onların əmək haqqı o qədər aşağıdır ki, nə isə yığmaq onlar üçün mümkünsüz bir şeydir. İqtisadiyyat müəllimləri bu insanların bilikləri artıq aktual deyil. Çünki onların əksəriyyəti kitabın üzünü son dəfə tələbəlik dövründə açıb. Onlar imkanlı deyirlər, amma bizə imkanlı olmağın üsullarından bəhs edirlər. Hətta MBA dərəcəsi belə artıq prestijli deyil. Malcolm Gladwell New York Times qəzetində bu mövzuya aid bir neçə məqalə həsr edib. Belə çıxır ki, varlı olmaq istəyiriksə, ekspertlərin fikirlərinə deyil, maliyyə maqnatlarının təcrübəsinə diqqət yetirməyimiz daha effektivdir.
Bu traderlər, sahibkarlar və rəssamlar, monetizasiya mütəxəssisləri və s. ola bilər. Onlar həqiqəti bilirlər. Qayda 1. Daha cəsarətli olun. Bizə deyirlər ki, sərmayə üçün pulu müxtəlif aktivlərə bölüşdürmək daha məqsəd uyğundur. Əslində, pasiv sərmayəçi hər bir böhranda pul itirir və yalnız bazarın ümumi artımından qazanc əldə edir. Bu çox vacib fikirdir. Qazanmaq istəyirsinizsə, daha cəsarətli və diqqətli olmalısınız. Çünki kapitalın müxtəlif istiqamətlərə bölündürülməsi heç bir fayda vermir. Qayda 2. Bəsdir təhlil etdiniz. Maliyyə məsləhətçiləri və keçəl professorlar bizə eyni şey deyirlər. Təhlil edin, 7 dəfə öz, 1 bit. Əsl sərmayəçi bu məsləhətə diqqət etməz və başa düşər ki, bunun reallıqla heç bir əlaqəsi yoxdur. O, brokerlərin komissiyaları arasında fərqi müqayisə edir, portfelin tərkibinin və satın alma qaydalarının araşdırılmasına vaxt itirmir. Bazarın tarixini öyrənmək əvəzində o axşamlar TV-də xəbərləri izləyir. Göstərdiyiniz səylərin 20% nəticəsinin 80%-ni verir, ona görə də vaxtınızı itirməyin, sərmayəyə həftədə 2 dəfə keyfiyyətli vaxt ayırın. Qayda 3. Ham ilə dost olun. Bir də bank brokerlərinə nifrət edən sərmayəçilər var. Eləsi də var ki, yalnız səhim və obligasiyalarda maraqlıdır. Nəticədə bir məhsul bazarın yalnız bir problemini həll edir. Amma unutmayın ki, bazar dəyişkəndir və dərdin üstünə dərd gələ bilər. Müvəffəqiyyət üçün daha geniş baxmaq lazımdır. Müxtəlif bazarları nəzərdən keçirin. Hətta inkişaf etmiş bazarlar belə. Bazarın müxtəlif imkanlarını nəzərdən keçirin, qarşınıza heç bir məhdudiyyət qoymayın. Əks halda bazar sizi strategiyanı dəyişməyə özü məcbur edəcək. Qayda 4. Söhbət yaş və maliyyədən getmir. Maliyyə məsləhətçisinin ənənəvi yanaşmasına görə müştəri ağılsızdır. O pulunu yalnız Avropa depozitinə aparıb qoya bilər. Ağılsız, axı Amerikaya diqqət yetirmək lazımdır. Əslində, ümumi bir yanaşma yoxdur. Adətən insanları iki tipə bölürlər. Aqresiv və ya konservativ sərmayəçi. Varlı və ya kasıb, pasiv və aktiv. Belə yanaşma öz aktuallığını itirib, bugün daha geniş baxmaq lazımdır. Hər bir şeyi siz özünüz müəyyən edirsiniz. Yayda aktiv, qışda isə pasiv sərmayəçi, həftənin çərşənbə günləri aqresiv və s. Heç bir sərhəd yoxdur, çünki ticarət sadələşib, burada sizin hesabınız yox, xarakteriniz önəmlidir. Əgər siz əsəbi insansınızsa, fondlara, obligasiyalara və səhmlərə sərmayə edin. Əgər əksinə olaraq soyuqqanlı insansınızsa, futures, valyuta və ya başqa nələrsə sınayın. Analitikanı sevirsinizsə, daşınmaz əmlak və gəlirli icarə sahəsinə xoş gəlmişsiniz. Nə yaş, nə pul sizi bir sərmayəçi kimi müəyyən etməli deyil. İşi sevə-sevə yerinə yetirmək üçün xarakterinizə və maraqlarınıza diqqət edin. Qayda 5. Komissiyaları saymayın. Postsovet ölkələrinin mentaliteti elədir ki, restorana gedəndə çay pulu qoymağa belə sevmirik. Bu özünü sərmayə sahəsində göstərir. Biz minimal komissiya axtarışında oluruq. Əslində məsləhətçinin və ya vasitəçinin xidmətləri o qədər də baha başa gəlmir. Hə, dünyada hələ də fırıldaqçılar var. Bazarda 10 ildən artıq işləyən təşkilatlara müraciət edin. Onların təcrübəsindən yararlanın. Söhbət brokerlər, maliyyə məsləhətçiləri və realtorlardan gedir. Uşaq bağçasından tutmuş təlimlərə hər yerdə bizə geniş profilli ekspert olmağı öyrədirlər. Məsələ ondadır ki, biz ekspert olmalı deyilik. Özümüzü ekspertlərlə əhatə etməliyik. Qayda 6. Sir axtarmayın. İnsanlar sərmayə üçün asan, təhlükəsiz və əyləncəli yol axtarırlar. Bir çoxları buna bütün həyatını xərcləyir, sonra isə xarab olan paltar yuyan maşını təmir etmək üçün kredit götürür. Asan, əyləncəli və təhlükəsiz yol yoxdur. Əslində var, lakin axtarış nəzəriyyə deyil,
təcrübə əsasında həyata keçirilir. Siz elə düşünürsünüz ki, varlı insanlar qızıl, neft, evlər və ya maşınlara sərmayə edirlər. Xeyr, onlar şəxsi maraqlara sərmayə edirlər. Müştərinin maraqlarını öyrənmək üçün onlar müxtəlif ədəbiyyatlar oxuyur, fərqli müqavilələrə diqqət yetirir və maliyyə məhsullarını öyrənirlər. Zəngin olmaq üçün digər qızıl qaydalara da diqqət yetirmək lazımdır. Zəngin olmaq istəyirsinizsə, çalışmaq məcburiyyətindəsiniz. Amma bu işi yerinə yetirəndə saatlarla müdürünüzə özünüzü göstərmək üçün görməməlisiniz. Özünüz özünüzün müdürü olacaqsınız. Düşüncələrinizə, fikirlərinizə, özünüzə hakim olacaqsınız. İntizamlı və planlı şəkildə çalışacaqsınız. İş yerinizdə saatlarla verdiyiniz əmək sizin istədiyiniz kimi bir yeri dönüşə çevrilə bilməz. Hər kəsin istədiyi CEO-luq mövqeyi hər şirkətdə bir dənədir və çox az adam bu kresloya sahib ola bilər. O səbəblə əvvəl özünüzün müdiri olaraq zəngin olma yolunda işə başlamağınız lazımdır. Həyat boyu öyrənmə fəlsəfəniz olmalıdır. Müvəffəqiyyətli və zəngin olduğunu gördüyümüz insanların çoxu özünü hər gün inkişaf etdirmək üçün çalışmaqdadırlar. Dünyadakı məşhur milyonerlərin həyatını araşdırarkən, hamısının günün əhəmiyyətli bir hissəsini kitab oxumağa həsr etdiyini görəcəksiniz. Sizcə bu qədər pulu olan hədəflərinə çatmış bir insan belə bir oxumağa niyə ehtiyac duymaqdadır? Cavab çox sadədir. Davamlı inkişaf, yeni hədəflər qoymaq və bu hədəflərə çata bilmək üçün. Düzgün düşüncəyə sahib olmalısınız. Sizin ətrafınızda olan şeyləri bəhanə etməyə buraxıb, hər şeyi fürsət çevirməyə fokuslandığınız təqdirdə doğru düşüncə quruluşuna sahib olacaqsınız. Beləliklə zəhninizə işləyən zəngin olmaq pisdir, pul əl çirkidir, zəngin insanlar həmişə bədbəxt olur kimi doğru olmayan sözlərə qulaq asmayacaqsınız. Hədəf sahibi olmalısınız. Əgər zəngin olmaq və bu vəziyyətdən istədiyiniz kimi zövq almaq istəyirsinizsə, özünüzə bir hədəf təyin etməlisiniz. Pul qazanmaq əsas məqsədiniz olmamalıdır. Zəngin olmaq istəyirsinizsə, bir məqsədiniz olmalıdır və bu məqsədinizə doğru yola çıxarkən maksimum çalışmaq lazımdır. Hədəfiniz və uğurlu olmaq üçün bütün bu yollardan keçməlisiniz. Həmçinin belə ki, ən zəngin adamların ilk sirri onların uğursuzluğa düçar ola biləcəklərindən heç zaman qorxmamalarıdır. Məlum olub ki, milyarderlərdən hər biri ən azı bir dəfə bizneslə bağlı yanlış qərar versə də, bundan panikaya düşməyib və yalnız dərs götürüb. Digər əsas qayda kimi, daim əldə etdikləri pulun azlığını düşünmələrdir. Milyarderlər hər zaman daha çox qazana biləcəklərinə əmin olurlar və nailiyyətləri ilə qətiyyən kifayətlənmirlər. Onlar mütəmadi olaraq yeni gəlir mənbələri axtarmaqla məşğuldurlar. Nəhayət, dünyanın ən zəngin adamlarının sonuncu sirləri kimi uğurlu evlilikdir. Forbes bildirir ki, milyarderlər uğurlu nikahdan danışan zaman heç də miraslarının kimə qalacağını düşünmür, qadınlarından aldıqları dəstəyi nəzərdə tuturlar. Milyarder olmaq üçün səni başa düşən, dəstəkləyən, daha da irəli gedəcəyinə inanan həyat yoldaşının olması son dərəcə vacibdir. Varlı olmaq üçün çatdıracağım qızıl qaydalar bu qədər. Əgər videonu bəyəndinizsə və belə videonun ardını gəlməyini istəyirsinizsə, kanala abunə olmağı və videonu like etməyi unutmayın. Və son olaraq da məni Instagram sosial şəbəkəsindən də izləyə bilərsiniz. Əgər videonu sona qədər izlədinizsə də, təşəkkürlər.